Salam, hər vaxtınız xeyir. Efirdə Azərbaycan dilində xəbərlər. Aparıcınız mən Amil Hacıyevdir. Rustavidə dəm qazından zəhərlənən 19 yaşlı gənc ölüb. Hadisə 19-cu mikrorayonda baş verib. Təcili tibbi yardım xidməti gələnədək gənc artıq dünyasını dəyişmişdi. Qazdan zəhərlənən həm də həmin gəncin həyat yoldaşı olub. Təcili tibbi yardım xidmətinin rəhbəri Pata Bacılava bildirib ki, qadın xəstəxanada müalicə olunur. Məlum olub ki, gənc ailə Saçxaridən Rustaviya qohumlarına qonaq gəlibmiş. Bizə səhər saat 7:15 radələrində 19-cu mikrorayondan zəng gəlib. Dəm qazından zəhərlənmə ilə bağlı çağırış idi. Hadisə yerinə çatanda bir nəfər ölmüşdü. O, bir saat əvvəl dünyasını dəyişmişdi. Qadın isə Rustav klinikasına yerləşdirilib. Gürcüstanda hər 11 qadından biri fiziki zorakılığa məruz qalır. 78% qadın isə hesab edir ki, bu hallar evdən çölə çıxmamalıdır. Kvimokarta bölgəsində qadınlara qarşı şiddət halları 2015-ci ilə müqayisədə ötən il azalıb. Ötən il 700 qadın ailə daxili zorakılığa məruz qalması ilə bağlı müraciət edib. İctimai institutlar isə hesab edir ki, bu halların baş verməsinin səbəbi qadınların öz hüquqlarını bilməməsidir. Bizim təşkilat qadınlara qarşı ailə daxili zorakılıq halları ilə bağlı işlər görür. Ötən il biz 636 qadına məsləhətlər vermişik. Bunlar arasında hətta uşaqlara qarşı da zorakılıq halları var idi. Bir çox hallarla bağlı məhkəməyə müraciətlər olundu. Gənc Hüquqşünaslar Asosiasiyası da bu sahədə aktiv işləyir. Biz bir çox insanlara hüquqi yardım etmişik, amma bu belə zorakılığın kökünü kəsə bilməz. Bu təkcə vətəndaş cəmiyyətinin köməyi ilə həll olunmur. Dövlət də müdaxilə etməlidir. Qardaban munisipalitetində 9 hektar ərazinin suvarılması üçün yeni sistem quraşdırılıb. İşlər 2016-cı ildə başlayıb. Gürcüstan Meliorasiya Təşkilatından bildiriblər ki, Kvimokartlidə həyata keçirilən 23 layihədən sonra suvarma sistemləri xeyli təkmilləşib. Qardabanidə yeni çəkilən 9,3 kilometrlik su xətti 3 kəndin problemini tam həll edib. Bu, həmçinin Candar gölünün daşmasını da qarşısını alacaq. Su kəmərinin reabilitasiyası 2016-cı ildən başlanılmışdı. Suvarma sistemlərlə bağlı aparılmış 23 layihə vəziyyəti xeyli yaxşılaşdırıb. Bu, suvarılan torpaqların həcmini 2 dəfə artırıb. Bu layihənin 2 məqsədi var. Birincisi, Candar gölündə daşqının qarşısını almaqdır. Həmçinin 3 kəndin də suvarma problemi artıq aradan qaldırılıb. Bolnisinin Disveli kəndi bir müddətdən sonra sakinsiz qalacaq. Qış aylarında bu kənddə getmək mümkünsüz olur. Nə normal yolu, nə də ki, avtobusu var. Kənddə cəmi 80 ailə yaşayır və buna görə də kəndə qaz çəkilmir. Kənddə normal stadion və park da olmadığından gənclər günlərini həyatda keçirirlər. Kənd nümayəndəsi isə bildirir ki, problemlərlə bağlı illərlə çalışsa da bir faydası yoxdur. Biz kənd sakinləri üçün əsas problem yoldur. Yolumuz və qazımız yoxdur. Su da qrafiklə gəlir. Qışda odundan istifadə etməliyik, amma ağac kəsməyə də icazə vermirlər. Yəqin ki, yaxın vaxtlarda kənddə heç kim qalmayacaq. Bu kənddə 80 ailə sivilizasiyadan uzaq düşüb. Qaz yoxdur, su qrafiklə verilir. Onun da təzyiqi çox aşağıdır. Avtobus və taksilər də bu kəndə gəlmir. Bizim isə maşın almağa imkanımız çatmır. Marneoli'də keçmiş kənd təsərrüfatı universitetində artıq 4 gündür ki, qaçqınlar məskunlaşıb. Onlar bütün əşyalarını da binaya yerləşdiriblər. Binaya qaz, su və elektrik verilmir. Onların hamısı evsiz kimi qeydiyyatdan keçənlərdir. Bina Maliyyə Nazirliyinin balansında olsa da, hələlik qurum heç bir açıqlama vermir. Biz artıq 4 gündür ki, burada yaşayırıq. Qaz, su, işıq yoxdur. Burada şərait çox pisdir. Cəmi 17 ailəyik. Ombudsman aparatının nümayəndələri köməyə söz veriblər. Nə baş verməsindən asılı olmayaraq, biz binadan çıxmayacaq. Qılınc oynatma üzrə Gürcüstan çempionatı başa çatıb. Çempionata iştirak edən Rustavi təmsilçilərinin qazancı 5 medal olub. Mariyan Çuxuşvili və Temur Cücünaşvili qızıl, Dimitri Kavalyon və Nikoloz Vexviyaşvili gümüş medal qazanıb. Turnirdə 171 gənc və kadet qılınc oynadan iştirak edib. Mən 8 döyüşü qələbə ilə başa vuraraq çempion oldum. Təbii sevincliyəm. İndi fevralın 27-sində Bolqarıstanda keçiriləcək Avropa çempionatına hazırlaşmalıyam. Və salam mənim bu saata və bu həftəyə çatdıracaqlarım bunlar idi. Sağ olun, salamat qalın. Gələn həftə görüşənə dək.